Aparıcı Günay Baxşəliyeva sərt açıqlaması ilə diqqət çəkib. Əvvəla kanala abunə olmağı unutmayın. Günay, Zaurla Günaydın verilişində həyat yoldaşı Zaur Baxşəliyevin sosial proqramından danışıb. O deyib ki, Zaurun verilişində edildiyi qədər yardım başqa proqramlarda yoxdur. Mən başqa verilişlərdə izləyirəm. Uzun müddət ATV-nin baş redaktoru kimi çalışmışam. Belə bir vərdişim var ki, bütün proqramlarla bağlı məlumatım olmalıdır. Həyat yoldaşım olduğu üçün demirəm. Amma Zaurun bizimlə sən verilişi uzun müddətdir yayımlanır. Onun komandasının hər həftə yardım etdiyi qədər xəstə heç bir proqramda olmayıb. Mən açıqlıqla deyirəm. Kiminsə sözü varsa, bizdə siyahı var. Azərbaycanın elə bir bölgəsi, ucqar kəndi yoxdur ki, oradan bir ailənin üzvünə kömək edilməsin.